Əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncam fərdi hesablarda olan pensiya kapitalına da şamil olunur. Belə ki, istehlak qiymətləri indeksinin, yəni inflyasiyanın ötən il üzrə illik səviyyəsinə uyğun olaraq, sığorta olunanların fərdi hesablarında 2024-cü il yanvarın 1-nə də qeydə alınmış. Pensiya kapitalları 8,8% artırılır. Məsələn, şəxsin fərdi hesabında 50 min manat pensiya kapitalı toplanıbsa, bu məbləğ 8,8%, yəni 4400 manat artımla 54400 manata çatdırılır.